Və biz keçək bugün diyet köşəmizə. Çünki bugün bir çox problemlərdən danışırıq. Mənim açığı çox rast gəldiyim və belə deyək, bir xanım olaraq da, bir həkim olaraq da narahat edən bizim xanımlarımızın, xüsusilə 50 yaş üstü xanımlarımızın menopauza dövründə yer işlərinin dəyişməsidir. Bu artıq şəkil problemlərinə bağlı ola bilər, bir çox problemlərə bağlı olur. Amma bu və ya digər səbəbdən bugün insanlarda, bizim cəmiyyətdə, həm burada, həm xaricdə, yəni biz demirik ki, Azərbaycan digər ölkələrdən geri qalıb. Yox, kifayət qədər işləyirik, öz üzərimizdə irəliləmişik, marifliyik. Amma yenə də bugün 10 xəstədən 9-unda gördüyüm, müşahidə etdiyim D vitamini əksikliyidir ki, D vitamini əksikliyi, təbii ki, D vitamini əksikliyi yarama səbəbləri müxtəlifdir. Amma mən istəyirəm bugün biz D vitamini ala biləcəyimiz qidalar haqqında sizə məlumat verim. Çünki bu mövzuda marifsiz olduğumuz üçün biz bu problemləri yaşayırıq. Uşaqlıqdan pediatrlar təbii ki, təyin edirlər, amma biz böyüklərin də D vitaminə kifayət qədər böyük ehtiyacımız var. Çünki deyək ki, hamiləlikdə ananın D vitamini depolarını uşaq istər-istəməz istifadə edir və hamiləlikdən sonra əslində xanımlarda yaranan depressiyaların, hamiləlik sonrası problemlərin, psixoloji problemlərin səbəbləri də alimlər deyir ki, D vitamini əksikliyinə bağlı ola bilər. Və hardan alaq bu D vitamini? Yaxşı, günəş yoxdur, qış havalarıdır. Yayda da əgər günəşlənmişiksə belə, o D vitamini ehtiyaclarımız bizim 3 maksimum 4 ayımıza kifayət edir. Və sonra orqanizmdə D vitamini əksikliyi yaranır ki, bu da həm immun sistemimizə, həm bizim psixoloji problemlərimizin yaranmasına gətirib çıxarır ki, və ən əsası kalsi və fosfor mübadiləsinin pozulmasına gətirib çıxarır, mənimsəməsinin pozulmasına gətirib çıxarır. Çünki D vitamini əksik olduğu zaman mən bunu pasiyentlərimə belə izah edirəm ki, yəni siz deyə bilərsiniz ki, mən axı süd məhsulları istifadə edirəm, yetərincə kalsium fosfor alıram. Hə, ala bilərsiniz. Amma D vitamini yoxdursa, o kalsium və fosfor mənimsənmir. Yəni düşünün ki, siz cəmaatı yığırsınız Astanovkaya, yeyirsiniz o kəsmiyi, südü, bilmirəm, digər süd məhsullarını. Cəmaatı yığırsınız dayanacağa, amma avtobus D vitaminidir. O gəlmədiyi üçün o işçilər gedib öz iş yerlərinə çata bilmir və bu zamanda nə olur? Ərkən osteoporoz, osteomalasiya riski biraz daha artır və bugün biz deyirik sümük əriməsi problemləri, xanımlarda osteoporoz çox eşidirik, amma səbəblərini açıqlayaq. Bunu necə qarşısına alaq? Bu haqda danışaq ki, insanlar bu xəstəliyə yaxalanmasın və həkimə getmək məcburiyyətində qalmasın. Və təbii ki, D vitaminin ən gözəl mənbəyi günəş işığıdır, amma bunu da alimlər deyir ki, bir o qədər də praktik olmur bəzən. Çünki biz iş həyatımızla bağlı olaraq hər gün günəş vannaları qəbul edə bilmirik, günəşlənə bilmirik. Bəzi insanlar xüsusilə, belə deyək, qapalı xanımlarda biz çox görürük. Çünki onlar qapalı olduğu üçün günəş işığına məhrum olurlar və buna görə də D vitamini əksikliyi yaranır ki, bu xanımlarda daha çox həm piylənmə, həm ürək-damar xəstəlikləri riski artır, həm şəkərli diabet riski artır, həmçin ərkən osteoporoz, osteomalasiya riski artır ki, bunun da səbəbini dərindən araşdırdığımızda məhz D vitamini əksikliyinə bağlı olduğunu görürük. Amma yenə də vitamin D tərkibli 5 qida haqqında sizə məlumat verəcəm ki, bu qidaları ən azından rasionunuza salaraq qismən də olsa depolarınızı doldurmağa kömək etsin. Təbii ki, süddür. Süd məhsullarında bunlar mütləq olsun rasionunuzda. Ton balığıdır. Ümumiyyətlə, yağlı balıqlar, dərin suların balıqları bizim qismən D vitamini ehtiyacımızı ödəyə bilər. Yumurta çox önəmlidir. Çünki elmi çalışmalar da göstərir ki, günə 2 ədəd yəni insanlarda kilo probleminə yanaşı D vitamini əksikliyi də nisbətən daha az görülür. Və təbii ki, növbəti bu mövzuda bizim kövəyimizə çatan da göbələkdir. Və bu qidalar haqqında bu qədər, ən azından bu qidalar rasionunuzda olsun. Amma yenə də artıq günəş çıxıb deyib bu mövzunu önəmsəməmək kimi düşüncəniz olmasın. Mütləq bir D vitamininizə baxdırın. Əgər defisit varsa, D vitamini əksikliyi varsa, bir həkim dəstəyi alıb bunu müalicə edin. D vitamini depolarınızı doldurun ki, heç bir problem yaşamayasınız. Və sizdən gələn sualları da cavablandırmaq istəyirəm, əgər vaxtımız varsa. Bu prezentasiyanı biz yerləşdirəcəyik bizim saytımıza, tutudiet.com saytımıza. Daha sonra Instagram səhifəmiz Dietoloq Tutu, Facebook səhifəmiz Tutudiet və həmçinin də YouTube kanalımız Tutudiet də sizin ixtiyarınızdadır. Oradan da mariflənə bilərsiniz. Və görə bizim tamaşaçılarımız bizə nə yazır? Yazıblar bizə Tutu xanım, mən hamiləlikdən sonra artıq çəki almışam, nə edim? Bu mövzu da əslində mənim yaralı yerlərimdən biridir. Çünki bəzən olur ki, xanımlar yazırlar çox təşviş içində, az qalırlar doğum evindən getsinlər diyetoloqa.
Yəni hamiləlikdə kilo almağınız normaldır. Və ya məndən soruşursunuz ki, Tutu xanım, mən hamiləyəm, 3 aylıq hamiləyəm, 4 aylıq hamiləyəm. Hamiləlikdə arıqlaya bilərəmmi və yaxud ümumiyyətlə heç kökəlməyə bilərəmmi? Hamiləlikdə kökəlməyiniz normal bir haldır. Yəni hamiləlik başlayanda mövcud çəkinizdən 9-12 kiloqram almağınızı biz ideal hesab edə bilərik, amma 15-16 kiloqrama kimi kökəlməyiniz normaldır. Bu normal bir haldır və hamiləlik bitdikdən sonra birdən-birə fokus mokus olub bu çəkilər getməz. Təbii ki, buna da bir zaman lazımdır. Və ən böyük səhvimiz, etdiyimiz ən böyük səhv odur ki, biz bu xanımlar artıq çəki ilə hamiləlikdən sonra artıq çəki ilə baş-başa qalan xanımların ən böyük səhvi uşağı ana südündən məhrum etməkdir ki, güya fiquramı saxlayacağam, güya mən tez arıqlayacağam, süd verməsəm. Xeyr, əksinə, siz süd verdiyiniz zaman bir tək uşağı əvizdirdiyiniz üçün günə 350-500 kalori daha çox yandıracaqsınız və daha tez arıqlayacaqsınız. Burada etdiyiniz səhv nədir bəs? Yaxşı, bəs mən niyə süd verə-verə kökəldim deyə soruşursunuzsa, burada yol verdiyiniz səhv odur ki, siz sanki südümü artıracaq deyə şirin qlisemik indeksi yüksək olan məhsullara daha çox üstünlük verirsiniz. Tortlar, şirinyatlardan daha çox istifadə edirsiniz ki, güya bunlar sizin südünüzü artıracaq. Bu da belə deyil. Südünüzü artırmasını istəyirsinizsə çox sadədir. Bol-bol maya qəbul edin. Su istifadə edin, bolca su istifadə edin. Qidalardan %100 elmi təsdiqi olmasa da, amma yenə də südün keyfiyyətini artırmaq üçün də olsa belə bulquru sala bilərsiniz rasionunuza. Daha sonra çörək otu, şüyüd, bunlar həm uşaqda qaz probleminin azalmasına, həmçinin sizin südünüzün biraz daha artmasına kömək edəcəkdir. Həftədə 2 dəfə mütləq balıqdan istifadə edin. Qırmızı ət həftədə 2 dəfə mütləq rasionunuzda olsun. Digər günlərdə də dəyişimli olaraq bəyaz ətlərdən istifadə edə bilərsiniz. Yəni hamiləlik sonrası ki, artıq çəki problemi ilə baş-başasınızsa. Ədviyyatlardan yenə də bu güya ki, arıqladıcı populyar ədviyyatlardan çalışın, çox istifadə etməyin, çünki uşağınızın allergiyası ola bilər, bunu bilməyə bilərsiniz, daha sonra başqa sıxıntılara girərsiniz. Buna görə də çalışın, təbii qidalanın. Əgər kesir əməliyyatı keçirmişsinizsə, ikinci həftədən etibarən artıq təmiz havalarda orta templi yürüyüşlərə başlaya bilərsiniz. Yavaş-yavaş 15 dəqiqədən başlayıb, hər gün 5 dəqiqə artıraraq 1 saata kimi çatdıra bilərsiniz. Onsuz uşağa da təmiz hava lazımdır və xüsusilə əgər yaz, yay aylarına təsadüf edibsə hamiləliyin sonları, bu biraz daha avantajlıdır sizin üçün, daha tez arıqlayarsınız. Və çalışın rasionunuzda da daha çox qlisemik indeksi aşağı olan daha təbii qidalara üstünlük verin. Bu haqda da mən çalışacağım növbəti verilişlərimizin birində belə deyək, rasionumuza sala biləcəyimiz, bizi doydura biləcək, amma az kalorili qidaların siyasını da sizə çıxarım ki, siz bu mövzuda da faydalanasınız. Aha, dondurma haqqında gəlir suallar. Dondurma yemək olarmı? Kök insanların qorxulu rəyası və diyet proqramlarında belə deyək, stresə və depresiya yaşamalarının ən böyük kefsizlik, ruh düşkünlüyü yaşamaların ən böyük səbəbi elə bu dondurmadır. Dondurmaya olan eşqimizdir ki, bugün də artıq gələn pasiyentlərdən belə məlum oldu ki, Tutu xanım, bəs mən nə olub, nə məsələdir, niyə kefiniz yoxdur? Bəs mən keçən həftə dondurma yedim, düzdür, səhərsi gün heç nə yemədim, ac qaldım. Xeyr, dondurma yediniz deyə növbəti gün özünüzü cəzalandırmayın. Buna görə özünüzü günahkar hiss etməyin, peşmançılıq hissi keçirməyin. Yəni, bu nemətlər yaranıb ki, insan onlardan istifadə etsin və sizin o dondurma yedim deyə düşdüyünüz psixoloji vəziyyət, inanın ki, o artıq çəkidən heç də az zərərli deyil orqanizm üçün. Yemişsiniz, nuş olsun. Hətta diyet proqramlarınıza dietoloqunu salmasa belə həftədə bir dəfə siz dondurma istifadə edə bilərsiniz. Sadəcə seçdiyiniz zaman daha az kalorili olanları seçin. Çünki burada da etdiyimiz səhv odur ki, hə, mənə dondurma ayda bir dəfə icazə verilib. Demək, o dondurma həm şokoladlı, həm karamelli, həm fıstıqlı, həm qozlu, həm qaymaqlı olmalıdır. Həm də üstünə biraz da banan əlavə edim. Yəni, bununla bir dəfə də daha çox kalori qəbul etmiş olursunuz. Buna görə də çalışın, daha çox meyvəli və ya sadə dondurmalara üstünlük verin. Növbəti verilişlərimizin biri də mən evdə də dondurma hazırlamaq üçün sizə kömək edəcəm. Bu mövzuda da resept paylaşacağım ki, siz rahatlıqla diyetinizdə bu yayın dadını çıxara bilərsiniz. Həftədə 1-2 dəfə dondurma istifadə edərək də əslində rahat bir şəkildə arıqlaya bilərsiniz. Bundan qorxmayın, sadəcə olaraq daha healthy olanını alın, daha sağlam olanını istifadə edin. Məsələn, mənlik bu qədər. Bugünlük diyet köşəmizdə verəcəyim məlumatlar bu qədər. İnanıram ki, ümid edirəm ki, sizin üçün faydalı oldu. Yenə də tutudiyet.com saytından siz daha ətraflı məlumat əldə edə bilərsiniz. Amma biz
Yenə istəyirəm sizə sponsorumuz haqqında məlumat verim. Daha sonra növbəti qonağımızı sizə təqdim edəcəm. Çünki biz onurğa problemlərini bir tək skalyoz, kifoz deyərək keçməməliyik. Bu problemlərin, bu onurğamızda daha dərin problemlər var ki, burada da bizim mütəxəssislərə çox ehtiyacımız olur. Amma yenə də öncə sponsorumuz Səlis Danışıq Logopedik və Psixoloji Mərkəz haqqında danışaq. Əziz valideynlər, övladınız Səlis danışa bilmir, kəkələyir. Səlis Danışıq Logopedik Mərkəzi rəhbəri Xavər Abdullayeva kəkələmə probleminin həlli üçün Azərbaycanda ilk logopedik aparatla müalicə üsulu təqdim edir. Xaricdən gətirilmiş abiliton logopedik trenajorla aparılan müalicə nəticəsində qısa müddətdə nitqdəki qüsur kəkələmə aradan qalxır. Övladlarınızın gələcəyini səlis nitq və sağlam ruhla başladın. Səlis danışıq logopedik və psixoloji mərkəzə müraciət edin. Çünki səlis danışıq sizə peşəkarları vəd etmir, onları təqdim edir. Səlis danışıq logopedik və psixoloji mərkəzdə müasir valideynlərin zaman məhdudiyyətini düşünərək günü uzadılmış xüsusi qruplar təşkil olunmuşdur ki, burada sizin övladınızla 1-2 saat deyil, 3-4 saat və yaxud ehtiyac olarsa gün ərzində iş aparılır. Bu da gözəl nəticənin təminatı deməkdir. Ünvan Nərimanov rayonu Fətəli Xan Xoyski küçəsi 169A, əlaqə nömrəsini isə ekranlarda görürsünüz. Təşəkkürlər bizim sponsorumuz Səlis danışıq logopedik və psixoloji mərkəzi.